Azərbaycanın Denizi altında keçirilən tematik konsert proqramı bir neçə ildir ki, Lənkəran Mədəniyyət Mərkəzi və Lənkəran Mədəniyyət Mərkəzinin klub filialları tərəfindən hər il mütəmadi olaraq keçirilir. Bu illəri də Münəvvər Kələntərli adına klubda bu tədbirə start verildi və artıq 2 aydır ki, bu tədbir Lənkəranı kənd-kənd, qəsəbə-qəsəbə, belə deyə oba-oba gəzir və bu gün nəhayət növbə gəlib haftanın qəsəbə sənətkarlıq klubuna çatır. Onu da qeyd edelim ki, Yurdum Yuvan Məsələnim üçün Azərbaycanın denizi altında keçirilən bu tematik konsert proqramı artıq 4-cü ildir ki, Lənkəran Mədəniyyət Mərkəzinin klub filialları tərəfindən keçirilir. Bu illəri bu tədbir bir qədər də cilalanaraq, bir qədər də yönünü dəyişərək yaradıcılıq festivalı formasına salınmışdır və siz gördüyünüz kimi burada sənətkarlıq sərgisi təşkil olunub və insanlarımız da çox maraqla tamaşa edirlər və demək olar ki, hamının marağına səbəb olmuşdur. Mən inanıram ki, bu günləri Yurdum Yuvan Məsələnim üçün denizi altında keçirilən bu tematik konsert proqramına da Haftanın Qəsəbə Klub filialı və Haftanın Qəsəbə Klub filial birliyinə daxil olan klub müəssisələri, RÖVU, Haftanın Klub birliyinə daxil olan klub müəssisələri tərəfindən bu tədbir hazırlanır və inanıram ki, sizə çox gözəl bir istirahat bəxş edəcəyik. İlk öncə istəyirəm ki, RÖVU Kənd Sənətkarlıq Klubundan Ramin Həsənova söz verim. Bir lirik mahnı ilə bizə tədbiri açılış eləsin. Buyur Ramin.